Əgər siz mebel seçərkən keyfiyyət, gözəllik və rahatlığa önəm verirsinizsə, o zaman Xəzər Mebel Salonunda təqdim olunan ekskluziv mebellər sizin də evinizi bəzəsin. İtalyan modellərə əsasında Türkiyədə istehsal olunan klassik üslubun geniş çeşiddə yumşaq, qonaq, yataq dəstləri öz dizaynı ilə hər kəsi heyran qoyur. Gördüyünüz bu qonaq mebeli dəsti klassik avantqard üslubdadır. Abanoz boya ilə boyanıb. Modelə xüsusi yaraşıq verən qızılı rəngli işləmələr əl işidir. No exchanging numbers, let's try something new. Xəzər mebeldə həmçinin geniş çeşiddə modern üslubda mebellər əldə etmək olar. Onlardan biri də bu qeyri-adi tərzdə yataq dəstidir. 7 qat maşın boyası ilə boyandığı üçün cızılmə ehtimalı yoxdur. Cihaz almağa hazırlaşanlar və yaxud evindəki mebeli yeniləmək istəyənlər, Xəzər Mebel Salonundan hələ heç bir yerdə rastlaşmadığınız möhtəşəm endirim kampaniyası. Belə ki, Xəzər Mebel Salonunda modern üslubda yumşaq, yataq, qonaq dəsti birlikdə cəmi 2955 manata. Odur ki, bu fürsətdən yararlanmağa tələsin. Bundan başqa Xəzər Mebel Salonundan balacaların zövqünə oxşayacaq uşaq otağı mebellərini də əldə edə bilərsiniz. Həmçinin Xəzər Mebel Salonunda ofis mebelləri şöbəsi var ki, buradan da siz Malayziya və Ukrayna istehsalı olan hər zövqə uyğun ofis mebellərini əldə edə bilərsiniz. Xəzər Mebel – keyfiyyət və gözəllik nümunəsi.